Kəşfiyyatçı olmaq öz istəyi idi. Arzusunda olduğu yolu özü seçdi, bu yolda canını könüllü qoydu. Söhbət 44 günlük vətən müharibəsinin şəhidlərindən biri Ağstafanın Kolayır kəndində dünyaya göz açan Azad Yolçiyevdən gedir. Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhidlik məqamına yüksələn kəşfiyyatçı prezidentin sərəncamı ilə Şuşanın azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə, Füzulinin azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif olunub. O yaralıydı. Murovdağında hopuranda ayağı iki qaya arasında kalmıştı. Onu bir askeri bağırdı. Gidip, deyip ki, Azad, senin haberin var mı? Senin grupun dedi, şuraya kaldırırlar. Deyip, onlar başsız kalacak. Deyip, komandirin bilmesin, ben buradan çıkacağım. Öyle çıkıp gidip. Söhbət hərbiçilərimizin Şuşaya qalxacağı gündən bir gün əvvəl olub. Yaralı halda döyüşə qatılır Azad. Dilindən çıxan son kəlməsi də elə Şuşa ilə bağlı olur. Bir onu deyirdi ki, mama qorxma. Nəfəslərini kəsmişik, az qalıb. Narahat olmam, biz vətən üçün getmişik. Ancaq almağa getmişik. Ona görə mənim ona inamım var idi ki, çox cəsur kəşfiyyatçı olmuşdu. Sonra bu yaralandığını kiçik qardaşına da deyib, bilənlərə də deyib ki, anam bilməsin. Özünün canıcı deyib, anam o qədər mənə bağlı oğlum. Şuşaya qalxıb yoldaşlarına deyib ki, xarı bülbülün vətəninə gedir. Bircə onu deyib. Ayağına dedi, bu ölenler dedi, Polat Həşimov kimi olanlar dedi, şehit olup dedi, biz onlardan artırıq. Yoldaşlar dedi ki, dedi ki, Azad'dan əvvəl sən həmişə irəli gedirsən. Dedi, yaşı mən irəli gedirməsən, mənim əskərim qalıqda gedə bilərmi? Mən əskərimi qorumalıyam biriniz. İgid idi, qəhrəman idi, qanından qorxmazdı. Kiçik oğlum da onunla bərabər getmişdi. Bircə mən onunla Azaddan narahat idim. Çünki Azad həmişə özünə irəl verən idi, qanından qorxmaz idi. Danışanda deyirdi, narahat olma. Sən bilirsən ki, sənin oğlun qoçaqdır. Bax, elə bir oğluydu. Azad kəşfiyyat bölüyündə xidmət etdiyi üçün ailəsi ilə tez-tez əlaqə saxlaya bilmir. Noyabrın 3-də Şuşa uğrunda gedən döyüşdə şəhid olan Azadın onlarla son danışığı 2 gün əvvəl olub. Bizim elə onunla son görüşümüz sadəcə olaraq şəkil göndərdilər. Onunla gördük onu. Elə oldu ki, ayın biri günü mənə dedi ki, bizim yerimizi dəyişirlər, mən gedirəm. Dedim, axı sən 5-ə çıxmalısın. Dedi, belə lazım idi da, mən getməliyəm. Sonradan bildik ki, özü könüllü olaraq yazıb ki, mən gedirəm. Oğlumla çox oynamağı sevirdi. Azad, yəni demək olar ki, qızımı 10 gün belə falan ancaq gördü. Çünki müharibə başlayanda qızımın 2 ay tamam olmamışdı hələ. Və biz qızımın ad qoyması oldu. Həmin günü gəldi. Bütün qohum əqrabanı yığdı. Elə bir sağollaşma kimi oldu. Hamı ilə hal-əhval tutdu. Bugün Azadın azadlığına qovuşan vətəninə əmanət qoyduğu 2 övladı var. Hər gün yolunu gözləyən və yoxluğunu hiss edən övladları. Oğlum indi axtarır atasını. Biz onun dağlarda olan şəkillərini görür, elə bilir ki, ata hələ dağdadır. Deyir, dağa gedək. Deyirəm, nəyə gedək? Ata oradadır, atıya gedək. Atam parkına gedək. Biz böyüdükcə suallar daha da çoxalır. İzah eləməyə çalışırsa, amma sabahsı günü yenə həmin sual gəlir. Atanın qəbirsanlığı elə bir atanın parkıdır. Elə bir ki, ata hələ dağdadır da, biz dağa geçsək, gedib onu görəcəyik. Thank you.